vətənə bağlılığı ilə, torpağa bağlılığı ilə həmişə deyirdi ki, mən də elə o hərbiyə getmək istəyirəm, orduya getmək istəyirəm. Elə oldu ki, əsgərli hərbi xidmətə getdi, insanistini Gəncədən başladı, Ağdam istiqamətində əsgərliyini başa vurdu, kəşfiyyatçı, pulemyotçu idi. O həmişə deyirdi ki, mən elə şey edəcəm ki, ötürəm, siz fəxr edəcəsiniz mənə. Yəni, onun qəlbində, ürəyində vətənpərvərliyi varmış, qeyriyyəti varmış öz anasına, torpağına, vətəninə, elinə. Həmin o mayxanda özü, heç mənim xəbərim yox idi ki, əvvəldən o alıb geyinirmiş. Axırıncı dəfə elə bir Cəbrailin qurğundan zəng eləmişdi məkata. 20 gün gərgin döyüşdən ad tut, əziyyət çəkə-çəkə o yiğitlərin içindən mənim də oğlum gəlmişdi aşağı. Qızğın döyüşlərə girdilər Qubatlıdan, Əkərə çayının sahilində, Muradxanlı kəndi istiqamətində. Orada qızğın döyüşlərində qəhrəmanını göstərdik. Xalqımızın iqid oğulları kimi, vətən oğulları kimi, əcdaha kimi, canavar kimi, oğlanlar kimi mənim də oğlum qəhrəmancasına şəhid oldu. Mən ondan böyük qardaş idim. Bu günləri o mənim böyük qardaşım oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni ki, əvvəllər köynəyə girirdi əyinə, deyirdi ki, sizin daşıya bilmədiyinizi mən bu çiynimdə, sinəmdə daşıyıram. Yəni ki, vaxt olacaq ki, bu həyata hicrə edər. Bu günlərdə həmin o istək arzusu həyata keçdi. Allah rəhmət eləsin. Bir yerdə necə atası ilə mən böyümüşəm, böyüyə başa çatmışam. Balalarımız da həmçinin bir yerdə böyüyə başa çatdılar. Cəsur uşaqlar idilər, vətənpərvər idilər, mehriban idilər. Bu gün də yenə bir-birinin yanındadırlar, bir-birinə dayadılar. Bəxtiyarın ad günü şəhadətdə, cənnətdə ilk ad günüdür. O bizim yanımızdadır. Şəhidlər ölmür. Mənim dayım vətən uğrunda şəhid olub. Bizim üçün, anabazı üçün, torbaq üçün, vətən üçün, el üçün, oba üçün, bizim kimi bu halaca uşaq üçün. Mən dayımı çox sevirəm, onunla fəxr edirəm. Allah sənə rəhmət etsin, Bəxtiyar dayı. Bugün Bəxtiyar qardaşımızın cənnətdəki ilk doğum günüdür. O, Azərbaycanın iqid oğullarından, mərd oğullarından biri idi ki, qəhrəmancasına getdi, döyüşdü, şəhid oldu. Allah məkanı cənnət eləsin, onun timsalında bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bəxtiyarın döyüş yoldaşları mənə yaxınlaşıb, deyirdilər ki, Osman, bir kəndçisiz, bizə qulaq asmır Maylov Bəxtiyar. Bəlkə sənin sözü və qulaq asar da, özünü qabağa atır. Həmişə bütün tapşırıqlara özünü irəli atır. Yəni, istəyir ki, bütün tapşırıqlara geçsin, özünü gözləmir.